Salam, hər vaxtınız xeyir olsun. Əziz və dəyərli izləyicilərimiz, siz hal-hazırda Xırdalan filialının Podium Parkı canlı yayını izləyirsiniz. Hal-hazırda sizlərə ziyafət geyimlərimizi göstərmək istəyirəm. Bildiyiniz kimi yeni ilə əlaqədar olaraq hal-hazırda xanımlara ən çox lazım olan geyimlərdən biri əlbisədir, dondur. Ən çox zərli, zibonlu donlar soruşursunuz bizdən. İlk öncə başlamaq istəyirəm belə bir modelimizdən. Belə bir modeli sizə göstərim. Qiymət 60 manat deyil, artıq 55 manatdır. Ölçüləri mövcuddur. Ön hissəsində belə bir yarığı mövcuddur. Yalnız qara rəng çeşidindən ibarətdir. Belə bir biserli modelimiz daha var. Qiyməti endirimdə 55 deyil, artıq 50 azəyindir. Və qara rəngi mövcuddur. Digər belə bir modelimiz 6 mayka ilə olan model. Qiyməti endirimdə 36 manatdır. Xanımlar, ölçüləri mövcuddur. Belə bir modelimiz qiymət endirimlə 25 azəyindir. Boz rəngi, mavi rəngi, qara rəngi və qırmızı rəngi mövcuddur. Hal-hazırda mağazamızda olan endirimlər yeni ilə əlaqədar olaraq davam edir. Məhsullarımızın demək olar ki, 70-80% endirimdədir. Mağazada istədiyiniz məhsula endirimlə əldə edə bilərsiniz. Belə bir uzun ziyafət geyim modelimizi daha təqdim edək sizə. Ön hissəsindən belə bir yarıq detay var xanımlar. Qiyməti endirimlə 72 deyil, artıq 65 manatdır. Yalnız boz rəngi qalıb hal-hazırda. Belə bir modelimiz bir ədəd qalıb. Tək qola belə bir tək qolu var. Ön hissəsində yarığı var. Bir cin hissəsi isə belə bir qaşlı detaylarla qiymət endirimlə 45 deyil, 40 manat. Ən çox sevilən model bu donumuz. Zəlli model. Hal-hazırda qiyməti 65 manat endirimə düşüb. Boz, yaşıl və mavi rəngi qalıb əldə. Daha sonra belə bir leopar olan velur materialda donumuz bir ədəd qalıb xanımlar. Qiyməti endirimlə 39 azəyindir və bunun qara rəngi də mövcuddur. Tam bədənə oturuşlu və çox gözəl bir modeldir. Ən çox sevilən, bəyənilən modeldir. Belə bir leopar modelimiz daha var. Qol hissəsi bu formada. Qiymət 37 manatdır. Bunun ilan qabığı olan versiyası da mövcuddur. Bu rəng və belə bir qaralı olan işləmələrlə qiyməti isə 34 manatdır xanımlar. Body suitləri soruşursunuz. Bizdən belə bir bodylərimiz var xanımlar. Qiyməti 20 manatdır. Baxın, bu hissəsi büzməli formada. Belə bir body cropumuz var. Fərqli bir model. Qiyməti 20 manatdır. Tamam edək. Endirimdə donlarımız var. Belə bir zərli tam bədən oturuşlu model donumuzu sizə daha təqdim etmək istəyirəm. Qiymət endirimlə 29 manatdır və gördüyünüz kimi müxtəlif rəng çeşidləri mövcuddur. Velurdan olan belə bir libasımız daha var. Qiyməti endirimlə 51 manatdır. Yaşıl rəngi də mövcuddur. Bordo rəngi də mövcuddur və bu yaşılın atlas olan versiyası da var. Bir ədəd qalıb. Bir ədəd qalıb. M ölçüdür. Qiyməti isə 54 manatdır. Bu da velur uzun olan versiyası, tək qol. Belə bir zərli, bədənə tam oturuşlu, belə bir ön hissəsində detay olan modelimiz daha var. Qiyməti endirimlə 38 manatdır. Və hal-hazırda belə bir tünd xaki yaşıl rəngi mövcuddur xanımlar. Və tulum gördüyünüz kimi möhtəşəm bir modeldir. Qiymət 43 manatdır endirimlə. Qol hissəsi belə bir tül detaylarla düymələri. Bədənə oturuşlu bir modeldir. Belə bir libasımız daha var. Yandan belə saçaqlı olan versiyada çox gözəl bir möhtəşəm modeldir. Endirimdə olan belə bir modelimizi sizə təqdim etmək istəyirəm. Qırmızı rəng. Qiyməti 25 manatdır. Çox gözəl bir modeldir. Əynində oturuşu da çox gözəldir. Ölçüləri isə hal-hazırda mövcuddur. Mağazamızdan yaxınlaşıb əldə edə bilərsiniz və yaxud da ki, onlayn şəkildə əldə edə bilərsiniz. Belə bir modelimiz böyük bədən. Və qolu belə bir güfürlü olan modelimiz daha var. Bunun qiyməti isə 25 manatdır endirimlə. Bu libası məndən daha çox soruşursunuz. Yenidən gəldi artıq, endirimdədir. Qiyməti 29 manatdır. Böyük bədən ölçüdür. Hal-hazırda 46 ölçüsü qalıb bir ədəd. Və belə bir model. Qiymət 33 manatdır. Hal-hazırda qara və qırmızı rəngi qalıb. Belə bir ikili dəst pencəyinlə olan modelimiz daha var xanımlar. Müxtəlif rəng çeşidləri də mövcuddur. Altın donu belə bir pirdilkadır. Qiyməti isə endirimlə 25 manatdır. Səhifədə model üzərində paylaşım etmişik. Belə bir modelimiz daha var xanımlar. Bunu da səhifədə model üzərində paylaşım etmişik. Qiyməti 25 manatdır. Belə bir model.
möhtəşəm bir modeldir. Və bu rəngi də mövcuddur hal-hazırda və belə bir mavi rəngi də mövcuddur. Qara rəngi də mövcuddur. Belə bir yaşıl rəngi də mövcuddur. Su yaşılı daha doğrusu. Və belə bir bədən oturuşlu modeli donumuz daha böyük bədən ölçüdə gedir. 46-48 ölçüləri var. Qiyməti 25 manatdır. Kim bu hissəsi belə belə bir model donumuz daha var xanımlar. 25 manatdır qiyməti. Qol hissəsi bu formada. Daha sonra belə bir rəng çeşidi də mövcuddur. Belə bir modelimiz. Baxın, bunu da səhifədə model üzərində paylaşmışıq. Çox bəyənilib. 25 manatdır qiyməti. Belə bir modelimiz daha var. Qiymət 25 manatdır xanımlar. Bu qiymətə bu ziyafət geyimlərini yalnız bizdən əldə edə bilərsiniz. Heç bir yerdə bu qiymətə deyil. Həqiqətən də çox münasibdir. Belə bir modellərimiz daha var. Qiyməti endirimdə 25 manatdır. Davam edək. Belə bir modellərimizdən sizə belə bir model koftamızı təqdim etmək istəyirəm sizə xanımlar. Nəzərinizə çatdırım ki, hal-hazırda göstərdiyim bu koftalar A-class modeldir. Bunun qiyməti endirimli 34 manatdır. Belə bir rəng, belə bir model. Qiymət 32 manatdır. Belə bir modelimizin qiyməti 34 manat. Belə bir modelimiz daha var. Bunun qiyməti 32 manatdır. Belə bir sarı rəng modelimiz daha var. Bunun qiyməti 30 manatdır, dilbindir. Hər biri A-class modellərdir. Belə bir toxunma modelimiz daha var xanımlar. Qiyməti bunun 20 manatdır. Və qara rəngdə olan belə bir modelimiz 20 manat. Belə bir model. Altının maykası da var. Yəni özünə bitişikdir. 21 manatdır qiyməti. Və belə bir model koftamız daha 30 manatdır. Sarı rəngi də var. Belə bir rəngi də mövcuddur. Və bu modelimizin qiyməti isə 26 manatdır. Tam bədən oturuşlu bir modeldir. Belə bir modelimiz bir ədəd qalıb, 18 manatdır. Belə bir teli yumuşaq model, qiyməti 21 manatdır. Göstərdiyim qaramının belə bir rəngi də var, ağ rəngi də var, qiyməti isə 18 manatdır. Belə bir set qalı, kapşon qalı model, qiyməti bunun 40 manatdır, dilbindir. Belə bir modelimizin qiyməti 21 manatdır, rəngləri də var. Belə bir model 21 manat. Dilvinin daha sonra belə bir modeli var. Qiyməti 40 manatdır. Belə bir modelimiz 20 manat. Kofta çeşidlərimiz ümumiyyətlə çoxdur. Belə bir modelimiz daha var. Qiyməti endirimlə 16 manatdır. Qızlar yaxınlaşın arxa tərəfə. Belə bir modelimiz daha var. Bunun qiyməti isə 17 manat. Belə bir toxunma modelimiz daha var. Qiyməti 20 manatdır. Belə bir model qalın, qiyməti bunun 18 manatdır, yaşıl rəngi də mövcuddur. Balmani yazılan belə bir model koftamız, A-classdır bu da xanımlar. Gördünüz ki, Balmani'nin etiketinə qədər qiymət endirimlə 26 manatdır. Belə bir model 17 manat. Belə bir modelimizin qiyməti 24 manatdır. Belə bir model, qiymət 20 manat. Bu modelimizdən də bir ədəd qalıb 16 manatdır. Belə bir modelimiz isə 24 manatdır. İkili dəstə olan belə bir kofta ilə kropu sizə göstərmək istəyirəm xanımlar. Düşdü. Yəni bu düzəldi. Belə bir modelin ağ rəngi, yaşıl rəngi də mövcuddur. Və
Ve böyle bir modelimiz var, qiyməti 25 manatdır. Hal-hazırda böyle bir yaşıllı ve sarılı rengi kalıb. Bu modelimizin qiyməti 20 manatdır. Narıncı ve rozvi rengi mövcuddur hal-hazırda. Daha sonra xanımlar, bu koftaları daha çox soruşursunuz ve çok sevirsiniz. Elə deyək, baxın, bir tarafı sarıçıqı, bir tarafı bu formada qiyməti endirimliyə gəlib. Baxın, qiyməti 20 manatdır. Boz rəngi də var. Və belə bir polo yaxa modelimiz qiymət endirimli 17 manatdır. Bunun hal-hazırda qara rəngi də mövcuddur. Belə bir yaşıl rəng, poloska ilə olan belə bir model mavi rəngi də mövcuddur. 17 manat olan belə bir modelimiz, gördüyünüz kimi və yaxa ağ rəng poloska ilə olan belə bir modelimiz 17 manatdır. Göstərdiyim Veyaxanın bu versiyası da mövcuddur. Belə bir pembe rəngdə mövcud, 18 manatdır. Bu modelimizin qiyməti 17 manatdır. Belə bir modelimiz endirimli 11 manatdır. Yaşıl rəngdə var, qara rəngdə var. Belə bir model bədən oturuşlu koftamız qiyməti 24 manatdır. Bu modelimizin qiyməti isə 18 manatdır, xanımlar. Daha sonra da böyle bir don modellerimiz var. Qiymət endirimli 25 manatdır. Ağ, qara ve kırmızı rengi mövcuddur. Böyle bir model koftamızı size göstermek istedim hanımlar. Qiymət 10 manatdır. Geldiği indirimde 10 manat olan koftalarla standartdır hanım onlar. Və belə bir modellerimiz var. 10 manat çeşidleri çoxdur xanımlar. Hər birinin qiyməti yalnız endirimlə 10 manatdır. Baxın, belə bir modeller. Cəmi 10 manat hər biri. Burada belə bir sivitlerimiz daha var. Baxın, qiymətleri 10 manatdır. Ağ rəngdə var, qara rəngdə, qırmızı rəngdə. Çeşidler çoxdur. Hər biri cəmi endirimlə 10 manat xanımlar. Belə bir modeller. Hər biri 25-26 manat satdığımız modellərdir. Endirimə qoymuşuq. Baxın, çeşidlər çoxdur. Burada klasik şalvarlarımız da var. 13 manatdan başlayan qiymətlərlə. Belə bir ətəklərimiz var. Qiyməti 12 manatdır. Çox gözəl ətəklərdirlər. Hər biri rəngləri də var. Razmerləri də var. İçləri şortdur bunların. Belə bir jaket modelimiz. Bu modelimiz qiyməti 10 manatdır. Yaşıl rəng. Belə bir modellerimiz hər biri endirimdədir xanımlar. Daha sonra ətəklərimiz var burada. Triko ətəkləri soruşursunuz bizdən. Qiyməti 10 manatdır hər birinin. Baxın, bu formada rəngləri də var. Fərqli-fərqli desenleri də var. Ön hissəsi bu formada olan belə bir modelimiz. Qiyməti endirimli 10 manatdır. Qara rəngi də mövcuddur. Qara rəng belə bir modeldə var. Bej rəng düz ətəyi olan modeldə var. Belə bir model və yaxa qolu qısa olan triko koftalarımız endirimli qiymətləri hər birinin 10 manatdır. Və 25 manat olan dəst modellerimizi sizə təqdim etmək istəyirəm. Gördüyünüz kimi Balenciaga yazılı 3 iplik dəstlər. Hər birinin qiyməti endirimlə 25 manatı. Bura xırdalan Podium Park mağazasıdır. Ağ rəngdə belə bir Adidas dəstimiz var. Balenciaga yazılı. Qara rəngi də mövcuddur bunun. Koftası bu formada qısadır. Balenciaga dəstinin rozvi rəngi də mövcuddur. Qiyməti 25 manatdır endirimlə. Balenciaga'nın belə bir dəsti daha var. 3 iplikli ağ ve qara rəngi mövcuddur. 2 rəng çeşidindən ibarətdir. 3 iplikli xanımlar. Və burada olan belə bir yulur dəstlərimiz var. Qiymət 31 manatdır. Qara rəngi, bej rəngi, belə bir çəhrayı rəngi mövcuddur. Qolu qaşdı. Sadəcə resonka fərqləri var. Belə bir modellər. Daha sonra burada triko şalvarlarımız da var. Qiymət 22 manatdır. Rəng çeşidləri və müxtəlif modelləri var burada. İndirimdə burada belə bir şalvar modellərimiz var. Qiymətləri 15 manat.
baxın, hər biri 15 manatdır. Burada 6 manat olan koftalarımız, hanımlar. Hər biri 6 manatdır. $35 Burada belə bir 9 manat olan koftalarımız var, hanımlar, vadalaskalar. Hər biri 9 manat. Gördüyünüz bu modellerimizin hər birinin qiyməti endirimlə 9 manatdır, hanımlar. Standart ölçüdür. İndirimlerimiz bayrama özel devam edir. Yararlanmağa tələsin. Böyle bir model. Böyle bir model. Her biri cəmi 9 manat indirimli. Ətəklərimiz de var. Koji ətəklər 9 manatdır. Böyle bir narıncı renk modelimiz 9 manatdır qiyməti. Böyle bir modelimiz. Qiymət 9 manat. Böyle bir qara rəngi de var. Vadalaska, renk çeşitleri çoxdur vadalaskalardan. Bu modelimiz de cəmi 9 manatdır. Belə bir modelimiz de var. Belə bir mayka. Fərqli desenli, boynu belə yumrulu. Daha sonra burada belə bir narıncı renk modeller var. Bir çetvirdi. Daha sonra belə bir model 9 manatdır. Modelimiz de 9 manatdır. Belə bir modelimiz, qiyməti 9 manat. Bu modelimiz endirimlə 9 manatdır. Belə bir model 9 manat. Hər biri 9 manat endirimlə, xanımlar. Belə bir setkalı kofta modelimiz 9 manat. Belə bir maykamız 9 manatdır hər biri. Ölçülər standartdır, xanımlar. İndirimlər bayram sonuna qədər davam edir. İndirimlərdən yararlanmağa tələsin. Hər gün məhsullarımız yenilənir. Fərqli-fərqli modellər gəlir. Baxın, belə bir ətəyimiz var. 9 manatdır. Bu koftamız 9 manat. Belə bir modelimiz 9 manat. Hər biri cəmi 9 manat. Xanım, donları göstərmişik. Zəhmət olmasa canlı yayım qayda olunacaq, baxarsınız. Cins modellerimiz var burada. Sizə cins modellerimizden göstərmək istəyirəm. Kargo pantolon cinslərdən. Baxın, burada belə bir ən çox sevilən model cinsimiz. Qiyməti 55 manatdır. Belə bir model. Bunun qiyməti 58 manatdır. Belə bir modelimiz var. Qiyməti 34 manatdır və yeni gələn belə bir model koftamız var. Ağ və qara rəngi mövcuddur. Qiyməti isə 17 manatdır, xanımlar. Belə bir model koftamız var. Kropunla bərabər 23 manat. Mən çox sevilən bu model koftamızın qiyməti 18 manatdır. Rəng çeşidləri də mövcuddur. Cinsi olan belə bir model 19 manatdır. Belə büzməli cinsi də var bunun. 19 manat, xanımlar. Burada 25 manata indirimde olan kurtkalarımız da var. Nəzərinizə çatdırım ki, hər biri 25 manatdır. Belə bir şərflərimiz de var, xanımlar. Qəşəy, çox qəşəy rəngləri var. Qiymətləri 9 manatdan başlayır. 9-10 manatdır. Yani burada gördüğünüz bütün şərflərimizin hər birinin qiyməti 9 və 10 manat aralığında değişir. Bu yun modellərdir. Ve burada belə bir modellerimiz var. Qiyməti 9 manatdan başlayır, 15 manata kadar devam edir. Bunlar kaşmir modellerdir. Kırmızı rəng isteyen xanımlar, kırmızı şərfimiz de var. Gördüğünüz gibi burada belə bir modeller de var. Qiymətləri ən əsası çox münasibdir. Belə bir rənglər de var.
Burada belə üzəri işləməli olan modellərimiz də var. Qiymətləri 9, 10, 11, 13 manat aralığında dəyişir. Bunların materialı kaşmirdir, müftiklənmir. Və burada hədiyəli üçün, orta yaşlı xanımlar üçün olan model şərflərimiz var. Qiyməti 36 manatdır. Çeşidləri də çoxdur bunların. Mən endirimdə olan dublonkalarımızdan sizə göstərək. Belə bir modelimiz var. Yox, bizə abadok yoxdur. Bunun qiyməti 119 manat endirimə düşüb, 200-lüdür. Belə bir rəng çeşidi də var, mavi rəngi də var. Hər birinin qiyməti 119 manatdır xanımlar hal-hazırda endirimdə. Bunlar qısa versiyalardır, bunların uzunları da var. Hər biri 200-lüdür. Baxın, belə bir modelimiz var, digər üzü isə belədir. Belə bir modelimizin belə bir rəngi də var, 200-lüdür. Qiymətlər 220 manatdan 119 manata endirimə düşüb. Və burada belə bir uzun modellərimiz də var xanımlar. Belə bir klasik model 220 manatdan 119 manat endirimə düşüb. Belə bir klasik model daha qiymət 220 manatdan 119 manat endirimə düşüb. Ölçüləri böyük bədəndir. Belə bir fərqli model qiyməti endirimdə 119 manatdır. İçi də bu formadadır. Hər iki üzünü istifadə edə bilərsiniz. Və belə bir model 200-lü blonkamız daha qiymət 220 manatdan 119 manat endirimə düşüb. Belə bir modelimiz daha var. Qiymət endirimdə 119 manata düşüb. Burada olan papaq modellərimizi sizə göstərək xanımlar. Baxın, ümumi şəkildə belə göstərmək istəyirəm sizə. Papaqlar standart ölçüdür. Və burada T dili model papaqlarımız da var. Bu formada. Daha sonra burada belə bir papaq modellərimiz də var. Belə bir kepkalarımız da var. Artıq az sayda qalıb. Modellərimizdən sizə göstərmək istəyirəm xanımlar. Gördünüz, Süleyman modellərimiz. Hər biri yeni gəlib. Gördüyünüz kimi xanımlar, qiymət 6 manatdan başlayır. Hər cür çeşidləri var burada. Burada belə bir modellər var. Qaşdı. Belə bir A-klas model donunuz gəlib xanımlar. Təmiz Türkiyənin donudur. Böyük bədəndir. Qiymət endirimli 69 manatdır.
belə bir atlas materialdan olan don modelimiz daha. Bunun yadınızda da bizə başqa bir rəng modeli var idi. 79 manat idi. Hal-hazırda 65 manata endirimlə gəlib. Möhtəşəm rəngi var. Materialı çox gözəldir. Və belə bir böyük bədən donumuz gəlib. Qiyməti 40 manatdır. 60-a qədər ölçüləri mövcuddur. Və belə bir model tulumlarımızı sizə göstərmək istəyirəm xanımlar. Donlarımızı göstərmək istəyirəm. Belə bir makaronka don modelimiz, daha doğrusu büzməli formada qara rəngi də mövcuddur. Qiyməti 41 manatdır. Çin şalvarlarımız var, bəli. Hero. Davam edirəm remenlərimizi sizə göstərməklə xanımlar. Baxın, bu formada remenlərimiz var. Remen çeşidlərimiz ümumiyyətlə çoxdur. Qiymətləri buradakıların 6 manatdan başlayır. Burada belə bir modellərimiz var, 3 manatdan başlayır. Daha sonra qaşdı remenləri bizdən soruşursunuz. Bu formada qaşdı remenlərimiz var, qiyməti 12 manatdır. Belə bir sadə remenlərimiz, qiyməti 3 manatdır. Qeyd etdiyim kimi, yenə deyirəm xanımlar, mağazamızda endirimlərimiz davam edir. Bütün məhsullarımız hal-hazırda endirimdədir. Endirimlərdən yararlanmağa tələsin, bayrama özəl olaraq, endirim kampaniyaları xüsusi olaraq qeyd olunub. Və bütün koftalarımız demək olar ki, mağazada koftalar 10 manatdan, 9 manatdan başlayır. Dəstlərimiz 20-25 manatdan başlayır. Şalvarlarımız 13 manatdan başlayır. Əldə etməyə tələsin. İnşallah sabah möhtəşəm bir video ilə qarşınızda olacağıq və 31-i hər biz mağazamızı gözləyirik. Mağazamıza Şaxta Baba gələcək. Buyurub gələ bilərsiniz. Gecəniz xeyirə qalsın. Biz izlədiyiniz üçün təşəkkürlər.